Qaldı nigar məsələsinə. Taliyyəkdən soruşan, sakit olan, mikrofonu verin Taliyyə. Taliyyə ilə bağlı qohumlardan. Sonra Taliyyə bir söz də soruşacağım səninlə. Burada bir mühüm mesaj gördüm mən, çox mühüm. Yazmışlar mənə. Dayısı oğlu, atasının dayısı oğlu. Necədir, kimdir bu, bilirsən mi? Necədir, ümumiyyətlə atan bir acın birbisi ilə, batısı ilə də problemi, yoxsa başqa adamda var mı problemi olduğu? Bir olanla, deməli, pis kişi deyil. Yəni, bir nəfərin ola bilərdi, bir-iki nəfərin o demək deyil ki, onun xarakteri hamı ilə dalaşacandı. O da dominantdır, ola bilsin, biraz sözünü deyən adamdır. Bəlkə o da götürmür ki, baxır ki, biz buradan bura dözə bilmirik. Ay, Talih, sən niyə belə sakitsən? O kişi o cəhətdən həqiqətən haqlı idi ki, yəni evin böyüdü o, evin axsaqqalıdı, sənin qafı qız almağa gəlib o. Qızı alanda yaxşı kişi idi, sonra pis adam oldu. O prizmadan həqiqətən haqlı idi, mən ona haqq qazandırdım. Yox, onu toya sarmamaq. Necə yəni, atamı saymamaq, atamı toya dəvətlər. Hələ birinci dəvətlə atamı qatar olmalıdır. Evin böyüyü olmalıdır. Son dürəmdə. Həli bəy. Çox doğrudan da təsir edən məqam idi, hə, İlham Aytan xanım. Bu, əslində, elə bəlkə də ən böyük qığılcım buradan başlayıb ki, gəlinin qardaşı qayınatanı toya çağırmır, gəlinin çağırır. O da icazə verilmək etməyə. Qohumluq əlaqələrində bu ən mühüm məqamlardan biridir ki, elə oğlanı evləndirərkən elə atası da yoxdur da onsuzsa. Gəlin belə deyək, o xanım onsuzsa təkdir. Elə o böyük bir axsaqqallıq eləyərdi. O kişi sayılmaq istəyir, çünki ömrü boyu sayılan bir insan olub. Hətta onun zəngim telindən də artıq onun xarakterini biz müəyyən edə bildik. Yəni, amma çox təəssüflər olsun ki, doğrudan da, yəni bugün bir balaca, bir övladı qucağa aldıqdan sonra sanki hər şey mənimdir, hər şey mən əldə edəcəm, ev də mənimdir, eşik də mənimdir, təsərrüfat da mənimdir. Əli bəy haqlıdır hər mövzdə. Əlbəttə ki, haqlıdır. Əli bəy. Bəli, Məmin Ali. Yenə də deyirik, biraz əvvəl ilə danışdıq ki, siz çox şeylərdə haqlısınız, biz sizə haqq qazandırırıq. Çünki o demək deyil, indi bura kimsə gəlirsə, bu ayrı məsələ. Amma bir-iki sualım olacaq. Birinci bu qızıl məsələsi. Həqiqətən də Nigarın qızılları sizdədirmi? Bizdə, mən, onun əlim, mən, yəni, mənim işim evi idarə eləməkdir. Mənim arvad işlərindən boş qoşmaya vaxtım yoxdur. Qızıllar onda xanımınızdadır. Ya, mən o işə mən baş qoşmuram. Yəni, mənim işim evi duvarcım. O aydındır, yaxşı, o aydındır. Ona baxılar, amma biləsiniz ki, qanunla həqiqətən də o nigarındır. Bunu bilin, sabah danışacaq sizlə. Amma Taliyyə nə deyərdim bir ata olaraq? Taliyyə bir dənə... Ata olaraq davam edirik, bir-birimizi təhqir etməyək. Ata olaraq Taliyyə nə deyərdin? Deyirsən mi qayıt evinə? Vəli, mən onu qovmamışam. Mən onu qovmamışam. Özü gedib evdən. Hətta mənim onun böyük qardaşı, yəni 44 gün müharibədə olub. Vəli, o evə gələndə o dağ çövürüb qardaşına çıxıb gedib evdən. Amma deyirsən ki, götür yoldaşını, gəl. Gəlsin, indi də gələ bilər, sabah da gələ bilər. Aytan xanım sizlə danışacaq, biz Aytan xanımla danışacaq sizlə. Talih, nə deyərdin atana? Getmir. Getmirsən. Nifrət edirsən atıya. Yoldaşı razılıq versə gedər. Yox, doğru deyir. Yoldaşı razılıq versə o gedər, qaça-qaça gedər. Yox, ümumiyyətlə gedir. Sadəcə olan yoldaşına çox bağlıdır. O bilir ki, yoldaşı gəlməsə, o yoldaşsız getmək istəmir ona. Talih, bu reallığı deyir. Bu pis şey deyil, yanında olmaq pis şey deyil. Düz deyilsən. Talih, arvaddan tapa bilərsən, valideynlərdən tapa bilməzsən. Nedir, doktor? Deyirəm, arvaddan 5-inlə 10-u taparsan. Valideynlərin bir dənə tondur, bir dənə ondur. Başqa yoxdur və olmayacaq. Yəni ki, hamımız bu dünyadan gedəcəyik. Deyirsən, qayıtmasın, Məhmədim. Onlar olmayandan sonra ha get qəbir üstə, diş çökağı var, xeyri. Amil bəy, eşitirsinizmə, hamını salamlayıram, yaxşı mövzuya toxundur. Allah, bu gün nə olub bu? Valla, Quran haqqı. Sağ ol. Arvaddan tapmaq olar, arvadın 5-ini də tapmaq olar. Necə ki, sən ikisini üçün tapmısan? Həlbəttə ki, bacarana baş qurban, ancaq atadan, anadan tapmaq olmaz. Mən qardaşa tövsiyə edirəm ki, ailəsində götürsün, uşağında götürsün. Qaçsın atasının yanına. Bəzi verilişlərdə ekspertlər var. Bax, bu memati kimidir.
Özlərinin ailəsi yoxdur. Özləri uşaqla maraqlanmır. Çıxır efirdə məsləhət verir. Mən maraqlı olan mənə ailə lazım deyil. Mənə övladlarım lazımdır. Maraqlanırsan övladlarımdan. Nə vaxt görmüsən? Bax, məndə bir məlumat var. Vallahi deyirəm, eşitsən. Sabah onu deyəcəkdim sənə. Sonuncu dəfə uşağı nə vaxt görmüsən? Sonuncu dəfə görmüşəm yanvar ayında. 4-5 aydır da. Mənim böyük nəvəm var. Allah cəm balaları xoşbəxt eləsin. Ailə o övlad nəyin nəticəsində dünyaya gəlir? Nəvələrindən ötürü mən darıxıram. Ailə qurulması nəticəsində dünyaya gəlir? Nəvələrindən ötürü mən darıxıram. Bunun ucu görünür Allahım zəmin. Övladı yoxdur. Ailə qurulanda övlad dünyaya gəlir. Necə yəni mən ailə lazım deyil? Onlar hamısı bir yerdə kompleks olaraq o cümlə nə cümləydi? O mənə çatmadı o cümlə. Ailə olmayan da uşaq olmur. Mənə elə bir ailə lazım deyil, iki oğlu. Əsasən, normalda ailə qurursan uşaq dünyaya gəlir. Uşaq ailənin bir tərkib hissəsidir. Uşaq başa düşdüyüm, uşaq ailənin bir tərkib hissəsidir. Ata da anadır. Ancaq ailə də ailə olmalıdır. Bacının qardaşın sözlə baxmamalıdır, qardaşım. Sizin dediyiniz məsələ ayrı şeydir. O məsələnin ayrı tərəfidir. Doktor, amma deyirsiniz ki, mənə ailə lazım deyil, o tamamilə səhv bir fikir. Yəv, səhv. Yox, qulaq as. Buyur. Seçimi kişi eləyir də. Baba, ana nə deyir, necə? Siz necədir? Yəni, bu bizdə elədir ki, mental, bax, şu ümumiyyətcə, bütün dünyada da belədir, seçimi kişi eləyir. Yəni, birinci addım kişi, heç bir qadın gedib, elçi gedmir ki, kişiyə. Yəni, əgər kişinin də səhv qadını seçibsə, yenə onun 90% günahı kişidədir. Çünki seçimi sən eləmişsən. Mənim əziz qardaşım, deyəsən seçimi mən eləmişəm. Mən sizdən haqlıyam. Mən kasıb kişini kasıb oğluyam. Azad Azərbaycan, azad vətəndaşıyam mən. Alim. Bir dəqiq üzr istəyirəm. Mən fəhləli... Siz qadını günahlandırdınız, dediniz qadın da qadın olur. Gənə də qadını günahlandırıram. Gənə də qadını günahlandırıram. Onda seçimi düz eləməmsən. Mən fəhləyəm. Təcrübə mənim. Zəhmətkeş insanam. Qabar əlimdən. Ay qardaş, onlar demədə, onlar, ay qardaş, qabardır, onun neyini səhərə bir yollandırlar. Buyur, buyur, eşitir. İndi qulaq as, bir də bir qulaq asaqdan olur. Bax, çox maraqlı bir şeydir. Deməli, hörmətli psixologumuz da yanımızda, çünki o, belə deyətdir, bəzilərini təsdiq edəcək. Mən 9 görürəm, sən 6 görürsən, düzdür. Psixologiya elminə görə... Sənin o misalın bizim axırımıza çıxır, Allah'ın da olsun. Bir dəqiqə, bir dəqiqə, ay qardaş, onlarla bölmüşsən. Hər ay o misalı çəkirsən, ürəyimiz üzülür. Bax, qulaq as. Hərənin. Baba, bugünkü efirdən yoxdur. Kim nə istəyir eləyir? Bir dəqiqə. Osman oradan durur, nəsə deyir. Özüm dedin, gəl otur burada, özüm dedin. O demədim, gəl otur. Valla dedin, onu görür durdu, gəldi. Demədim. Öyle başlıyor, nəfər mənim yanımda durdu. Valla demədim. Demədim. Sən də 9-la 6-yı misal seçdik. Nəsə, kömdən 9-6 gəlsin hələ. Deməli, hər kəsin özünə görə bir həqiqəti var, düzdür. Misal üçün, adlarını çəkmirəm. Elə şəhər var, gedirsən, qonaq, deyirsən ki, oturub bir dənə çay verirsənə, sən də gözləyirsən ki, indi ikinci çayı məni təklif eləyəcəklər. Amma, daha doğrusu, yenə gətirəyim, sən utanırsan, axı qonaq gəlmirsən, deyirsən, yox, daha lazımdır. Ürəyində də söylürsən ki, gətir, qoy bu stolun üstünə, mən içərəm, özüm bilərəm də. Onun adətinə görə o normal haldır, yəni onların baxışından elədir. Sənə görə pisdir, çünki sənin rayonunda elə deyil. Sən də gətirib buyururlar ki, hava belə deyək, artıq qalar-qalar da çaydır, burada nə var ki? Yəni, və yaxud da ki, misal üçün, Almaniyada yalan danışan kişi adam yerinə sayılmır, ümumiyyətlə, heç bir süfrədə otuzdurulmur ki, sən adam dövsən, sən yalan danışırsan. Amma həyat yoldaşı dünyanın ən əxlaqsız adamı olsa belə, o kişini otuzdururlar süfrənin başında ki, sənin günahın yoxdur, indi arvat deyilib eləyib də. Bizdə ama tərsinədir. Misal üçün, yalandan insanları dolandıra bilən adamlara fərasətli deyirlər, deyirlər, görünə bacı, gördünüzə fırlatdım, görünün nələr elədim. Belə deyirlər o adamlara, amma həyat yoldaşı barədə bir kəlmə, pis söz çıxan adamlar isə, adam yenə saymırlar ki, sən nə bir qeyrət adamsan, sən bu süfrəyə layiq dövürsən. Gördünmü, Almaniyanın baxışı başqa cürdür, Azərbaycanın baxışı başqa cürdür. Amma Allahın həqiqəti hamısının üstündədir. Mütləq həqiqət Allahın həqiqətidir. Kim Allahın qanunlarını bilib ona əməl edərsə, bəli, odur əsl yaxşı adam. Bu kişi bilməlidir, valideynin haqqı var, doktor dediyi kimi amma deyə bilməz ki, mən arvadımı boşuyuram, mənim valideynim bunu deyir. Xeyr, arvadı sən saxlamalısan, sənin öhdəndədir o. Allah deyir ki, onu sənə əmanət verdim. Sən nə tədirsən ki, mənim anam indi istəmir, atam istəmir, sənə boşuyuram. Elə şey yoxdur. Sən əlində balansı saxlamalısan, arvadın arvad yer var, ananın ana yer var, atan ata yer var. Atıva, anava görə get, canıvı ver, yenə qurban ol. Kim deyir ki, qurban olma? Amma həyat yoldaşı da tərbiyələndirmək də sənin öhdəvə düşür. Amma bu tərbiyələndirmir. Sabah xəbərim olacaq. Balansı ilə saxlamaq lazımdır ki, balansı ilə saxlamaq lazımdır ki, qadın da öz yerini bilməlidir. Qardaş, sən dediyim, yenə də kişinin öhdəsinə düşürür. Biz qadınları həm deyirik ki, güclü olmasınlar, həm deyirik zərif olsunlar. Həm də deyirik ki, günah qadındadır. Xeyr, günah onun ərində olur həmişə. Qardaş, necə niyə?
Baxın, necə övlad pis hərəkət elə demirlər ki, kül bunun valideynin başına. Bəli. Bu nə tərbiyədir verib buna? Doğru. Qardaş, sən ər olaraq qadınma sahib çıxmalısan. Bəli. Necə uşağıma sahib çıxmırsan? Necə onu lazım olanda müəllim yana qoyursan, lazım onu idmana qoyursan ki, bu normal vətəndaş kimi cəmiyyətə fayda versin. Qadınla da bağlı elə davranmalısan. Bəli. Yoxsa ki, yenirəm, bəziləri qadını zibiri yerinə qoyur, pulmur çölə. Deyirsən ki, başını sağlayıb, tumarib deyirsən ki, sən qal burada servazlı başında dur, mən gedib qazanıb gətirib, mən heç nə pişirmə də yəni ki. Kimdir o? Ay qardaş, kim sən? Mən sənə dedim, servatın başına qoyar. Yox, estağfurullah, mən qardaş, sən həyat yoldaşıma deməlisən ki, əzizim, pul qazanmaq, səni qorumaq, mənim boynuma. Yemək bişirmək, təmizlik eləmək sənin boynunda. Okey, okey, Haruka, əlin sıxırsan, mən getdim. Amma sən onları eləməyəndə, sən onu qorumayanda, sən pul qazanmayanda, o deyəcək ki, başa düşməli. Mən də bunları eləmirəm. Baxır, hansı insanı qorumaq lazımdır, tağım əli. Ayaqları tağım əli. Baxır, hansı insanı qorumaq lazımdır. Ve Taliyə verir. Hər o insan insansa da onu qorumaq lazımdır. Taliyə verir. Agil müəllim, biraz əvvəl nə dedin Taliyə ilə bağlı, yəni düz eləməmək ilə bağlı, reklam arası danışığımızı, açıq deyil. Taliyə bayaqları ekspertlərimiz də dedi, çox təəssüflər olsun ki, valideynə yararlı bir övlad çıxmadı, belə deyək. Mənim təbir, çünki o bıçağı götürüb valideynin üstünə getmək filan, onlar qəti qəbul olunmur. Çox, onlar, çox. Yəni, dünyanın çoxu, ən ağır hərəkətləri. Dünyanın ən pis şeyidir, yəni. Ata nə deyirsə desin, onun üstünə övladın haqqı bəli, yoxdur getməyə. Üzünə olan məhz. Onun heç Allaha da xoş evdən getməz. Evdən qaç get, amma atanın üzünə olma. Bəli, o ən azından üzvü döndə çıx get. Bayaq dediyi, qardaşı evə gələndə arxasını çevirir, çıxdı getdi. Bu ən azından sənin ən yaxşı hərəkətin o ola bilər. Bəli. Yenə deyirəm, biz, tağım məlim dedi, qadın, o yoldaşın da sənə əmanətdir, Allahın əmanətdir. Onu da qorumaq sənin borcundur. Biz demirik ki, sən yoldaşını at. Amma o bunu qoruyur, o bunu qoruyur. Amma... Qardaş, bunda qorumaq sifəti yoxdur, amma, adam yanım ona tökülür. Sən yadda saxla ki, bir vaxt gələr, sən özünü var ha, vətsiz hesab eləyəsən. Bu dünyada var ha, özünü, o vəziyyət hesab eləyəsən. Deyəsən, mən yəni, bu dünyada varlığımla, yox, var olmağımla yox olan, nə mənası var? Həyat sadəcə maraqsız olan. Kişi üçün həyat o zaman maraqlı olur ki, ona kimsə, ona ailəsi sığınır, qadını, uşaqları. Sən hiss edirsən ki, sənə kimlərsə sığınıb və soğuları qoruyursan. Bəli. O sənə yaşamaq stimulu verir. Bəli. O səni yaşamağa sövq edir. Əsr xoşbəxtliyi də ondadır, əzizim. Və xoşbəxtliyi də, o həzzi də onda alırsan ki, mən ailəmi bu günləri başa çatdırdım, qorudum. Tək ol, milyarder ol, öl. Bir şeyin ölməyinə sənin ölməyində heç bir fərq yoxdur. Bəli, onu elə bir kez kim dinində də unutulacaqsan, amma ailən olanda dalınca dağlayacaqlar, hər gün, hər il, hər ay səni xatırlayacaqlar ki, belə bir adam var, bizim ailə özvü getdi. Ona görə, Talib bəy, mən sizlə o müəyyən məsələlərdə və tərəf, atanıza deyilməmişdirsə şəxsən, mənim fikrimə görə. Şəxsən, mənim atama deyilməsin, mən getməzdim o toya. Deyərim ki, atam... İndi bir dəqiqə, Atamı adam yerinə qoymayanın toyuna niyə getdin? İndi qoyma da, xatası qoymayın, bir dəqiqə. Tağım əlim, hər şey əslində o qaynı da baxıb oğula, oğul atasına hörmət qoymur, qaynı da onu çağırır. Tağım əlim, bir dəqiqə, Talib, mikrofon götür. Görə Talih hələ özü buradadır mı? Talih, nə danışdılar məsələn? Tağ müəllim nə dedi? Ay qardaş, bir dəqiqədə Talihdir. Ay müəllim. Talih, nə danışdı Tağ müəllim? Bir dəqiqə, sakit olun. Nə dedi Tağ müəllim? Cümlənin birini deyə bilərsən. Bir dəqiqə. Yaxşı, Agil müəllim nə dedi? Ay ağsaqqal, nə olar? Agil müəllim nə dedi? Cümlələrdən birin, hə? Bilmədin. Boş yerə danışdın, Agil müəllim. Aytan xanım, işləyin də bu ailə ilə. Aytan xanımdan getməyin. Yox, bunu da indi mən aydınlığa gətirəm, Amil bəy. Burada ekspertlər də... Bizim ən pis səhətimiz nədir? Bu, bəlkə də çoxlarına bir adi bir şey görünə bilər. Bizim uşaqlara kitab oxutdurmamağımız. Uşaq vaxtında dünya uşaq ədəbiyyatından seçmələr var. Bax, bizim abituriyyətlərin bugün uğurlu nəticə göstərməyənin bir səbəbi də mütaliə eləməməkləri, sözləri düzgün başa düşməmələri. Gedir testi oxuyur, özdə Azərbaycan müəllimi olduğu üçün deyirəm, mətn testləri var da, verir bir sicillənmə orada. Sabah biləcəksiniz nələrin baş verdi.